Əvəz müəllim həm də burada bizim efirimizdə gözəl bir filmini təqdim etmək üçün buradadır. Əvəz müəllim, baxın, bizim mövzumuz da müharibədən zərər görən qadınlardır, analardır. Sizin filminiz də qadınlar haqqındadır və orada həm Alman qadınlardan danışılacaq, həm Azərbaycan qadınlarından. Biz o filmdə həm də o iki cəmiyyətin qadınlar arasındakı yəqin ki, fərqləri göstərə bilirsiniz, eləmə? Ki, Alman cəmiyyətində qadına münasibət necədir, Azərbaycan cəmiyyətində qadına münasibət necədir? Mən şəxsən bu filmi maraqla izləyəcəm. Filmin yaranmasıyla bağlı istəyirəm bir neçə cümlə tamaşaçılara verin və sonra biz söhbətimizi yekunlaşdıracağıq. Siz o filmlə baş-başa qalacaqsınız. Mən əminəm ki, izləyəcəksiniz o filmi, çünki maraqlı bir film olacaq. Çox sağ olun, Əmən xanım. Doğrudan, yəni bu film qadınlar arasında həmrəylik İctimai Birliyi tərəfindən mənə, bizim komandaya sifariş olundu. Və biz sənətli film çəkilməsindən məşğuluq, xüsusən Dağlıq Qarabağ münaqişəsi ilə bağlı, qaçqınlar və məcburi köçkünlərlə bağlı çoxlu maraqlı sənədli filmlərimiz var. Biz onu xaricdə göstərmişik. Londonda, Brüsseldə, Berlində, Kölndə və bir neçə Almaniyanın bir neçə kiçik Frankfurtdan tutmuş, yəni kiçik şəhərlərində göstərmişik. Biz filmi ingilis dilində hazırlayırıq. Yəni Azərbaycan dilində, ingilis dilində. Misal üçün bizim hazırladığımız, indi bugün təqdim edəcəyimiz filmin orijinalı təbii ki, Azərbaycan dilində, Alman dilində idi. Ancaq o ingilis subtitrlərindəndir. Biz onu indi Alman dilində olan filmi dublyaj elədik ki, bizim tamaşaçılarımız ona baxsınlar. Film 3 Alman qadını, 3 Azərbaycan qadını haqqında bir filmdir. Yəni bu filmdə demək olar ki, Azərbaycan Alman qadınlarının çatdığı uğurlar, nəticələr, əldə elədiyi nəticələr. Eləcə də Azərbaycan qadınlarının bu pandemiya dövründə çəkilmiş bir filmdir. Təbii ki, görəcəksiniz, məhdudiyyətlər orada başqa cürdür, burada başqa cürdür. Yəni orada doğrudan da yəni bu 3 filmdə biz göstərdik ki, qadın öz imkanları hesabına, öz bacarıqları hesabına, cəmiyyətdə onlara qarşı münasibətin necə olub-olmasından asılı olmayaraq özünü təsdiq edə bilib, özünü cəmiyyətə lider kimi təqdim edə bilib, nələrə nail olub, biz onu bu filmdə göstərmişik. Film 3 Azərbaycan qadını, burada Novella xanım Cəfərova, hüquq müdafiəçisi, Rəhəngiz Hüseynova, demək olar ki, bu qadınlar arasında həmrəli İctimai Birliyinin rəhbəridir və eyni zamanda Mehriban Zeynalova Təmiz Dünya Qadınlar Təşkilatının lideridir. Eləcə də bizim, demək olar ki, Almaniyada çəkdiyimiz partnerlarımızın çəkdiyi o film 3 Alman qadını haqqındadır. Onlardan biri artıq bir şəhərin meri seçirilib. Şəhərin meri seçilib. Azərbaycanda bəhsədə gündüz çıraqla da tapa bilmirik qadınlar. Tapanda da elə bir əhəmiyyətli postlarda görürük. Təbii ki, onların hər üçü artıq vəzifədədirlər və doğrudan da yəni o qadın uzun müddət, o da eyni bizim qadınların keçdiyi bir az fərqli mühitdə çətinlikləri keçib. Çünki qadınlara münasibət cəmiyyətdə həmişə bizim cəmiyyətdən tutmuş Avropa cəmiyyətində həmişə eynidir. Yəni, qadınları gücsüz təsəvvür edirlər. Hesab edirlər ki, qadınlar kişilərdən çox vəzifə və siyasi status baxımından aşağıdırlar. Onlar bacarmırlar və onlara çox şeyi tapışırmaq lazımdır. Onlar qərar verə bilmirlər. Ancaq belə düşünürlər. Bəli, bəli. Azərbaycanda yəni çox ciddi problem var. Azərbaycanda yəni qadınların hüquqlarının tanınması baxımından, qadınların cəmiyyəti inteqrasiyası. Yəni, söhbət inteqrasiyadan gedir, siyasi qərarın verilməsində inteqrasiyadan gedir. Yəni, bizdə qadınlar bu günləri az qala əhalinin 51%-ını təşkil edir. Ancaq gəlin, baxaq, görək Azərbaycanda nə qədər nazir qadın var, nə qədər deputatımız var və yaxud nə qədər icra başçımız var qadın. Yəni, bu onun göstəricisidir ki, bəli, qadınlara müəyyən qədər rəğbət var cəmiyyətdə. Yəni, qadını ana kimi görürlər, qadını bacı kimi görürlər. Ailə kimi görürlər. Uşaq böyütsün, yemək pişirsin, ev işi, paltar tikişi, köynə yumamaq, yun daramaq. Ancaq qadından müdür kimi baxmaq istəmirlər. Misal üçün, qadına bank müdürü, müəssisə müdürü, nazir kimi baxmaq istəmirlər. Kişilər qadın müdürlərin rəhbərliyi altında işləməyi elə bir ki, qəbahət sayırlar və fikirləşirlər ki, doğrudan da bu onların o şəxsiyyətinin və yaxud onların özünü təsdiqinin çox alçaldıcı bir məqamı ola bilər. Ondan görə mən hesab edirəm ki, bu filmə tamaşaçılarımızın baxmağı çox yaxşı olar. Müqayisə üçün görsünlər Azərbaycan qadını və Alman qadını. Yəni, hansı
dinamik bir dövrləri keçiblər. Bugün onların qazandıqları nədir? Bugün bizimkilərin. Bizim qadınlar vuruşurlar. Doğrudan stereotiplərlə vuruşurlar. Bizim qadınlar, yəni bu cəmiyyətin onlara yaratdığı o bariyerlərlə vuruşurlar. Yəni bizim cəmiyyət heç də, yəni bizdə deyirlər, bəli, qadınları biz çox önəm veririk, başımızın tacıdır, sevirik, nə bilim, qadınlara ehtiram göstəririk. Ancaq onun hamısı yalnız ailədə, daxildə, məişətdədir. Yəni, bəli. Və mən söhbətimizi bu yerdə təbii ki, az sonra filmə keçirik, amma mən bir sözlə vurğulamağı məqsədə uyğun sayıram. Mən düşünürəm ki, indi Almaniyada görün 41-45-ci ilin 2-ci Dünya Müharibəsini yaşayan bir ölkədir. Yəni o müharibənin, baxmayaraq ki, əvvəlindən onların mövqeyi necə idi və ən sonda nə ilə nəticələndi? Məğlub bir ölkə, amma indiki vaxtda siz Alman cəmiyyətinə bir baxın. Və mən düşünürəm ki, Almaniyada heç vaxtı bizim şəhid analarının yaşadığı israfları inanmıram ki, yəni şəhid qəbirlərinə bağlı yaşaya bilməzdilər. Düşünürəm ki, o mümkün olası bir məsələ deyil. Siz Almaniyada necədir? O da sistem, dövlət, elə sistemin elə qrup ki, artıq ona qayğı ehtiyac yoxdur. Yəni, hamı qayğının içindədir. Yəni, əhatə olunub bu qayğı ilə əhatə olunub. Yəni, qanun var, deməli, sığorta var və o sığortanın icrası heç bir problem doğurmur. Mən olmuşam, çox olmuşam, yəni bütün şəhərlərində insanlarla, Alman əsilli insanlarla söhbət eləmişəm. Onların tibbi sığortadan tutmuş, yəni hər hansı bir ehtiyacları varsa da belə, onlar onu fikirləşmirlər. O fikirləşirlər ki, mən xəstələndim, mənim sığortam var, dövlət məni bu xəstəlikdən çıxaracaq və yaxud dövlət mənim qayğıma qalacaq. Ona görə biz, siz düz qeyd elədiniz, biz müharibəni artıq udmuşuq. Biz, bizim bütün ağrılarımızı, acılarımızı, 30 il biz yaşadığımız ağrıları, o 1 milyona yaxın insanın yaşadığı ağrını biz qoyduq kənarda. Biz indi inkişaf üçün işləməliyik. Yəni, inkişaf üçün əgər bizə hansısa məmur mani olacaqsa, hansısa öz başına rüşvət xor, dövlətin bu ümumi xəttinə mani olmaq istəyən kimliyinə asılı olmayaraq, yəni onun indiyə kimi etdiyi və nail olduqları nəticələr, uğurlar, yəni asılı olmayaraq, mani olacaqsa o adamlar getməlidir. Kənarlaşdırılmalıdır. Azərbaycan yenilənməlidir, dəyişməlidir. Azərbaycan çünki haqqı var buna. Çünki bu haqqı həm Azərbaycanın ordusu gətirdi, həm Azərbaycanın Ali Baş Komandanı gətirdi, həm də Azərbaycanın bu haqq uğrunda şəhid olan insanları, qazilərimiz gətirdi. Yəni insanlar bütün əziyyətə dözdülər, bütün ağırları çəkdilər ki, bizi başımızı ucələsinlər, torpağımızı qaytarsınlar və eyni zamanda bizim dövlətimizin bundan sonra inkişafı üçün bir töhfə versinlər və onlara qayğı mütləq olmalıdır. İnşallah gözləyək olacaq. Əziz tamaşaçılar, biz söhbətimizi burada bitiririk, siz isə davam edin, baxın, yəni çox maraqlı bir film görəcəksiniz. Buyursun, bizim rejissorumuz versin filmi. Salam. Şəhərimizdə dəyişikliklər eləməyin vaxtı gəlib. Siyasət insanlara daha əl çatan olmalıdır. Bir şəhər meri kimi sizinlə birlikdə vəziyyəti dəyişdirməyə, cəmiyyətdəki boşluqları doldurmağa çalışacağam. Buna görə də sizi sabahki səs verməyə çağırıram. Salam. Sizə sabahki gün üçün çoxlu uğurlar arzulayıram. Sizin üçün dua eləyəcəm. Mən sizə səs verəcəm, Kristin. Uğurlar. Təşəkkürlər. Hələlik. Mən emir vəzifəsinə müstəqil namizədəm. Son illərdə burada Benşeymdə narazılıqlar baş alıb gedir. Elə buna görə də dedim, bunu düzəltmək üçün mən nəsə eləməliyəm? İnsanların əslində bir seçimi olmalıdır. Əgər şikayətçisizsə, onda nəsə eləməlisiniz? Bu mənim sadə bir yanaşmamdır. Sabah üçün dua eləyirəm sizə. Mənim adım Kristin Kleindir, 65 yaşım var, ailəliyəm, 3 yetkin övladım var və 2 nəvəm var. Mən burada, Benşeymdə yaşayıram, burada məktəbə getmişəm və 1974-cü ildə ali məktəbi bitirmişəm.
Daha sonra cinayet axtarış şöbəsində təlim keçmişəm. Bu zamanlar çox qeyri-adi idi, çünki qadınların polis məmuru kimi işə götürülməsinə ilk dəfə yalnız 1970-ci illərin əvvəllərində başlamışdılar. Oğurluq, təcavüz, dələduzluq, narkotik, qətil, soyğunçuluqdan tutmuş kənd yerlərində baş verən hər cür hadisələrin üzərində işləyirdim. Ümumilikdə götürsək, Hessen'dəki polis məmurlarının sadəcə 23-24% qadındır. Elə baxanda bu elə də çox deyil və demək olar ki, heç dəyişməyib. 10 il cinayət axtarış şöbəsinin polisi kimi çalışandan sonra mən orada qadınların təmsilçisinə çevrildim. Öz iş təcrübəmdən şahid oldum ki, kişi iyerarxiya sistemində kişilərlə bərabər səviyyədə polis olmaq bir qadın üçün kifayət qədər çətin imiş. O zamanlar mən orta rütbəli zabit idim. Mənim rəhbərlərim əlbəttə ki, məndən yuxarı rütbəli idilər. Bizim aramızda rütbə fərqi var idi. Onlar mənə münasibətdə də bunu göstərirdilər. Bu həmən görünürdü. Ey, gənc xanım, siz nə istəyirsiniz? Mən isə həmişə qadın hüquqlarını müdafiə etmək, onlarla eyni səviyyədə olmaq üçün mübarizə aparmalı olurdum. Bu bəzən mənim şəxsiyyətimə toxunurdu. Evdə oturub ağladığım vaxtlar olurdu. Həmin anda bunu şəxsi olaraq qəbul etməmək qərarına gəldim. Bu, Kristin Kleynə qarşı deyildi. Bu, ümumi bir vəziyyət idi. Mən beləcə həyatıma davam etməyə başladım. O vaxtlar mən deyirdim, axı mən feminist deyiləm. Amma sonra bu tamamilə dəyişdi. Bəli, mən feministəm. Həmin gündən mən qadın hüquqları uğrunda mübarizə aparıram. Artıq 20 ildir ki, Bergstrass Qadın Sığınacaq Asosiasiyasının sədriyəm. Salam, Andrea. Nə işlə məşğulsuz? Nə gözəl şəkil çəkirsiniz. Əvvəllər polis tərəfindən ailə daxili zorakılıq sadəcə ailə münaqişəsi kimi qəbul edilirdi. Hətta şəhər meri belə öz icmalarında qadın sığınacağı yaratmaq istəmirdilər. Çünki bu xoşa gəlməz bir hal hesab olunurdu. Qadınlar buradakı ilk günlərindən bəri sərbəst yaşamağı və həyatını necə formalaşdırmaq istədiklərini düşünməyi öyrənirlər. Şalvar geyinməliyəm mi? Saçlarımı necə yığa bilərəm? Hürklə gəzməliyəm? Onlar ilk dəfə alış-verişə çıxanda sərbəst şəkildə pul xərcləməklərinə icazə verildiyini bir daha hiss edirlər. Onlar nə aldıqlarına və nə qədər aldıqlarına özləri qərar verirlər. Məndən tez-tez soruşurlar, qadın sığınacağınız doludurmu? Bəli, hətta bura köçmək istəyənlərin 3-də 2-sindən çoxunu qəbul etməməli oluruq. Və onlar hələ də bu addımı atmağa cəsarət edənlərdir. Mənim həmişə könüllü işdə bir tarazlığa ehtiyacım var. Bura mənim bağımdır. Mən bayra çıxmağı, biraz bağımda çalışmağı, bu və ya digər işləri görməyi çox xoşlayıram. Bağda vaxtı necə keçdiyi hiss olunmur. Mən torpaqla işləməyi çox xoşlayıram. Bundan başqa ayrı bir sənətkarlıq işim də var. Mən ildə bir dəfə gedib heykəltaraşlıq eləyirəm. Heykəllər düzəltmək üçün böyük daşlar üzərində işləyirəm. Məsələ, bax, bu zaman çox güclü enerji ilə işimə başlaya bilirəm. Bu meditasiya kimidir və hazırladığım heykəllər mənim bağımı bəzəyir. Mənim bitirəcək heç bir şeyim yoxdur. Mən yalnız qazana bilərəm. Hörmətli Beynştein sakinləri, sabah səs verməyə gedin. Seçki məntəqələri saat 8-dən axşam 6-ya kimi açıqdır. Beləliklə, seçki məntəqələri bağlandı. Biz təxmin edirik ki, ən kiçik bölgəmiz olan Langenwaden ilk nəticələrini dərhal açıqlaya biləcək. Budur, ilk nəticələr 56.8. Sakit, təmkinimizi qoruyaq. 75 ildən sonra ilk dəfə mühafizəkar Alman Xristiyan Demokrat Birliyi Partiyasından olan Merin bir qadın namizəd ilə əvəz edilməsi ciddi şok olardı. Mən bu işin mənə gətirəcəyi çətinlikləri dərk edirəm.
Ich bin mir dessen bewusst, wie schwierig das ist. İlk poç səs vermə bölgəsi rəqibimizə nəsib oldu. Hə, bu yenə də Mayor Richard'a doğru yönəlir. Hələlik şəhər mərkəzindəki böyük seçki məntəqələrinin səsi Kristinə nəsib oldu. İndi mənim 52,19% səsim var. Bütün Hemsberg Kristinə səs verib. Hansı seçki tədqiqatçıları həqiqi trendin hansı nöqtədə başladığını deyə bilər? Beynştiyin ən gözəl günlərini yaşayır. Hesablama bitdi. 52,77%. Gəlin gedək qaldıraq. Şərəfə. Mənim turuma xoş gəldiniz. Adım Ezgi Özcandır. Bugün mən Berlinin Kreuzburg qonşuluğu boyunca sizə bələdçilik eləyəcəm. Bu tur Kreuzburg boyunca ilgiçiliyə qarşı bələdçilik turu adlanır. Mən həmişə burada May ayı Mufer'dan başlamağı sevirəm. Siz May ayı adı ilə tanışsınız. O hüquq müdafiəçisi idi. O da Kreuzburg'da yaşayırdı. Siz mənim Alman olmağımı istəməsəz də mən Afrikalı olaraq qalacağım. Siz mənim qara dərli olmağımı bəyənməsəniz də mən Alman olacağım. Sərhədsiz və utanmadan bir addım daha irəliyəcəm. Mənim adım Ezgidir. Mən Berlində doğulmuşam və böyümüşəm. Hazırda tələbəyəm, sosial mədəni ilmləri öyrənirəm. Mən həmçinin yeni işimdə tam ştat işləyirəm. Mən daşınmaz əmlak bazarında diskriminasiyaya qarşı mərkəzdə işləyirəm. Ayrı seçkiliyə qarşı nə edə biləcəyimiz barədə sual mən təhsilimdə və həyatımda məni həmişə düşündürüb. Yaxşı, indi deyin görək, siz öz işinizdə nə edirsiniz? Mən sosial məsləhətlərin verilməsi ilə məşğulam. Əcnəbi ada sahib olan insanların daşınmaz əmlak bazarında mənzil tapmaq şansı daha azdır. Ayrı seçkiliyi yoxlamaq üçün müxtəlif testlərdən istifadə edə bilərlər. Siz bunun etnik mənsubiyyətinizə və ya adınıza görə baş verdiyini düşünürsünüzsə, sizin hüquqlarınız var və qanunla haqqınızı tələb edə bilərsiniz. Mən şəxsən 10 ildən çoxdur ki, Berlində mənzil ala bilmədim. Şəxsi karyeramda və peşəkar səviyyədə etmək istədiyimə qərar verdiyim zamanlarda inkişafın müddətində tanış olduğum bir çox fərqli qadınların mənim üzərində təsiri oldu. Birlikdə bir layihə üzərində çalışdığımız dostum var, o siyasətçidir. Alev Dəniz mənim mentorumdur. Siz qadınların gücləndirilməsi təlimlərinizi hələ də keçirə bilirsiniz? Hə, mən dünən kiçik bir gənclər mərkəzində bir mövzuda seminar verdim. Adətən onlar başlanğıcda çətin mövzular haqqında danışmağa hazır olmurlar. Ona görə də əvvəlcə inamın yaradılmasına nail olmalıyıq. Məncə, bu sualla başlamaq daha münasib olardı. Özünüzü pis hiss edəndə sizə nə kömək eləyir? Daha sonra siz özünüzü qorumaq və imkanlarınızı artırmaq üçün strategiyalar qura bilərsiniz. Mənim üçün bu qızların və gənc qadınların gənc yaşlarında öz yollarını tapması, özlərinə bir inam qazanması, öz bədən və düşüncələrində özlərini rahat hiss etmələri üçün bir motivasiyadır. Rəsmi olaraq hesab olunur ki, hər kəs eyni imkanlara malikdir. Amma çox tez başa düşdüm ki, bu doğru deyil, çünki insanların heç də hamısı eyni şəraitə malik deyillər. Bəzi insanların məhdudiyyətləri var, dil məhdudiyyətləri və ya maliyyə məhdudiyyətləri var. Qamda anladım ki, məni məhz strukturlar narahat edir və bu səbəbdən ciddi şəkildə bununla məşğul olmaq qərarına gəldim. Mən Yaşlılar Partiyasına qoşuldum və bu o zaman həqiqətən də siyasət idi. 2 il ərzində immiqrasiya və hərəkət azadlığı üzrə əyalət miqrasiyasında çalışan bir asosiasiyaya rəhbərlik elədim. Mən hələ də özümü insanların bərabər imkanlara sahib olmasına, immiqrasiyanın normallaşmasına təmin etməyə həsr edirəm. Mən həm də küçələrdə çalışıram, könüllü işlə məşğul oluram.
Mən öz şəhər turlarımda həmişə müxtəlif mövzulara əhatə edirəm. Mənim əsas istiqamətlərimdən biri qadınlar üçün interseksional antilgiçilik işindən ibarətdir. Başqa turumda isə mən Kreuzberg'in, o cümlədən işçi miqrantların perspektivlərindən Kreuzberg'in immiqrasiya tarixini müzakirə edirəm. Buradakılar artıq fərd olaraq deyil, sadəcə kollektiv olaraq nəzərdən keçirilən yorğun simalardır. İnsanlar yorğun və əldən düşmüş görünürlər. Bu bir zamanlar buraya qonaq işçi kimi gətirilən insanların his və təcrübələrinin təsvir eləyir. Und das beschreibt auch die Gefühle und die Erfahrungen der Menschen, die damals sozusagen als Gastarbeiter in Herge. İnsanın ona başa düşen, yaxşı tanıyan, nəyi yaxşı bacardığını və nəyə ehtiyac duyduğunu bilən insanlarla qarşılaşmağa ehtiyacı var. Mən şəhər siyasətində özümü çox rahat hiss edirəm. Məncə, milli siyasət mənim üçün çox böyük olardı. Yerli siyasətə cəlb olunmaq, bax, ən mühümü budur. Yerli siyasət siyasətin əsas nəbzidir. Alev Dəniz'in yerli siyasətə olan marağı mənim özümün gələcəkdə hansı iş görmək istədiyimi dərk etməyimə çox yardımcı oldu. Bizim ümumi cəhətlərimiz çoxdur. Mən indi bir inqilab edib hər şeyi dəyişdirə bilmərəm. Ancaq mən məni narahat edən şeyləri dəyişmək üçün kiçik addımlar ata bilərəm. Və siz nə vaxtsa kansler olacaqsınız? Yox, kansler ola bilərsiniz. Mən artıq sizdə bu potensialın olduğunu düşünürəm. Sein, dass sie dann rechts sowas machen oder so? Orada hasta tikinti işi gedir. Axşamınız xeyir. Əvvəllər bura sənaye sahəsi idi. Bura maniyyəsiz giriş yox idi. Ona görə də illərdir ki, burada girişin olması üçün mübarizə aparırıq. Bizim burada çox gözəl yaşayış sahələrimiz var. Tamamilə doğrudur. Siz məhz orada girişlə bağlı çətinlik görə bilərsiniz. Sübut üçün şəkil. Mənim adım Julia Wittir, mən deputatam. Marzahan Hellersdorf Berlin bölgəsinin administrasiyasında şöbə müdürüyəm. Bizim 270 min əhalimiz var. Mən əlavə təhsil, mədəniyyət, sosial işlər və obyektin idarə edilməsi sahələrinə cavabdehəm. Bura bina tikintisi sahəsi də daxildir. Salam. Salam. 454 qaçqın üçün 85 mənzilli köhnə bir binanı alıb, modulyar mənzillər yaratmağı planlayırıq. Mən əslində mədəniyyətşünaslıq və sənət tarixi sahəsini bitirmişəm. Lakin sonra qərara gəldim ki, muzeydə divara şəkillər asmaqla kariyeramı tamamlamaq istəmirəm. İnsanların mədəniyyətə ehtiyac duyduğu dünyaya çıxmaq istədim. Bundan sonra Berlin administrasiyasında Senatın İqtisadiyyat şöbəsində ikinci rəhbər vəzifəsində çalışdım. 2011-ci ildən bəri bu ərazinin şəhər müşaviri vəzifəsindəyəm. Mən günümü ofisdə adi idarə etmə işlərini görməklə keçirirəm. Ich bin aber auf der anderen Seite auch sehr gern vor. Amma tez-tez bayra da çıxıram və birlikdə çalışdığım tərəfdaşlarımı ziyarət edirəm. Mən nəyin yaxşı işlədiyini şəxsən özüm görmək və həmkarlarımın işi necə qiymətləndirdiklərini onların özündən eşitmək istəyirəm. Hələ inteqrasiya olunmamış gənclər üçün nə eləyə bilərik? Siyasi cəhətdən bu uzun prosesdir. Mən ilk olaraq öyrəndim ki, bir dəyişiklik etmək istəyirsənsə, həddindən çox səbirli olmalısan. Burada işlərin sən istəyən kimi getməsi üçün illər lazımdır. Angela Merkel'in gəlməsi çox kömək elədi. Hazırda neçə gəncin kariyerə imkanları tapmasına kömək edirsiniz?
Bizim Ümumilik'te 171 yerimiz var. Onların da hamısı tutulub. Mən özümü hər şeydən əvvəl şəhər bələdiyyəsinin üzvü, bundan sonra siyasətçi və daha sonra da solçu siyasətçi kimi görürəm. So. Beləliklə, biz indi maşınla gedəcəyik. Burada Beyazdorf Sarayını görə bilərsiniz. O təmir olunub və biz burada xəyali sakinləri göstəririk. Burada ağacdan oyulmuş bəzi cari siyasi tələblər var. Hamı üçün sığınacaq. Şəxsi olan siyasidir. Beyazdorf Sarayı mənim üçün ən həvəsli layihəmdir. Mən ilk gələndə bu bir inşaat layihəsi idi və mən onun direktoru oldum. Büdcə demək olar ki, 10 milyon avro idi. Bu mənim gördüyüm ən böyük və ən mühüm layihə idi. Onun uğuru vətəndaşlarımızın gözü qabağındadır. Mən həmişə gənc qadınları həvəsləndirirəm ki, qadınların adətən təmsil olunduğu sahələrdə işləsinlər. Bunlara nəqliyyat, ətraf mühit və tikinti kimi sahələr aiddir. Buradakı komitələrdə adətən təkcə bir qadın olur. Bəzən bu heç də asan olmur. Lakin belə bir rolda siz adətən lazımi hörməti əldə edirsiniz. Bu səbəbdən də gənc qadınları həvəsləndirirəm ki, öz növbələrində bu komitələrdə təcrübə toplasınlar. Dərhal deputat olmağa çalışmasınlar. Əgər siz qadınsınızsa və diqqətinizi yalnız qadın hüquqlarına cəmləmişsinizsə, tezliklə istədiklərinizə çatacaqsınız. Məsələn, əgər siz iqtisadi siyasət, büdcə siyasəti ilə məşğulsunuzsa, adətən daha çox şey əldə edə bilərsiniz. Qadınlar tipik olaraq kişilərin olduğu siyasi sahələrlə məşğul olduqda daha çox siyasi təsir qazanırlar. Mən Marzahın Hellersdorfda bərabər imkanlar üzrə siyasətçi kimi çalışmağa başladım. Elə o vaxtdan bəri təhsil sahəsinə daha çox cəlb edildim. Emansipasiya bir şeydən qopmaq, özünü bir az da olsa azad etmək deməkdir. İnsan öz imkanlarını və əldə edə biləcəklərinin nədən ibarət olduğunu dərk edir. Tanıdığım bir çox qız və qadınların əksəriyyəti özlərinin, valideynlərinin və ya dostlarının dərk etdiklərindən daha çox potensiala malikdirlər. Mənə görə emansipasiya bu məhdudiyyətlərdən azad olmaqdır və öz gizli üstünlüklərini axtaran zaman onlara dəstək olacaq insanları tapmaq deməkdir. Əgər biz daxilimizdə olanın yalnız yarısını yaşayırıqsa, onda digər yarısı necə olur? Was passiert denn eigentlich mit dem Rest? Məncə gənc qadınlar öz dostları ilə, həmkarları ilə. Frauen sind gut beraten, wenn sie hətta bəlkə xala və bibiləri ilə söhbət eləməlidirlər. Özlərini bir az da olsa çox kəşf etmək üçün nələrə qadir ola biləcəklərini müzakirə etməyə vaxt ayırmalıdırlar. Mənə görə emansipasiya budur. Deməli, ictimai fəaliyyətimə başlayan zaman bizim Milli Hərəkatda çoxlu qadın var idi. Ən çox qadınlar yığışmışdı Milli Hərəkata. Mən birinci dəfə gördüm ki, qadınlar bu qədər azadlığı sevən, bu qədər Azərbaycan qadını həmişə
hörmətli olub, həmişə azadlığı sevən olub. Amma bu milli hərəkatda, savaşda birinci dəfə bu qədər qadının yığılmasını gördüm. Onun üçün də Dilarə xanım Əliyeva bizim hamımızı yığıb Qadın Hüquqları Müdafiə Cəmiyyətini o zaman milli hərəkatda 8-ci ildə deməli bir yerə yığdı. Dilarə xanım bizdən 2 il işləyəndən sonra siz bilirsiniz faciəvi şəkildə o vəfat elədi. Ondan sonra biz yığışıb öz təşkilatı onun adına verdi. Təşkilatımızın adını Dilarə Əliyev elədi. Biz bu təşkilatı yaratdıq. NGO-ların, mən deyim sizə, bəlkə bir növrəsini Qadın Hüquqları Müdafiə Cəmiyyəti. Var idi təşkilatlar, yarandılar sonra təşkilatlar, sözsüz ki yarandılar. Amma bir növrəsini bizim təşkilat qoymuşdu. Biz gördük ki, məsələn, qadınları, haqları pozulanda daha çox üstünlük kişilərə verirlər. Biz onları başladıq məhkəmələrdə müdafiə edəyək. Axın çox oldu, qadınların hamısı bizə gəlirdilər. Əgər onların haqları evdə pozulurdusa, işdə pozulurdusa, hamısı bizə gəlirdilər. Biz onlara ictimai vəkillər hazırladıq. İctimai vəkillər onları məhkəmələrdə müdafiə edirdilər. Biz ona nail olduq ki, qanun çıxdı. Yəni, qadınlara kişilərlə bərabər hüquq verildi. Yəni, hüquq var idi, amma bir də yəni, qadınları bütün vəzifələrə, hər yana çəkmək. Gender bərabəri bir qadınlarla, həmin kişilərin, həmin qadınların bir yerdə olmağıdır. Mən böyükləri, kişilərin də hüquqları çoxsu pozulur. Yəni, o da vardı. Amma qadınların böyükləri, mən indi də yenə görürəm, yenə də vardır. Məsələn, qadınların parlamentdə az olması, qadınların vəzifələri, baxmayaraq ki, 2-3 nəfər icra hakimiyyətinə qadın qoyublarsa, amma ona baxmayaraq qadınların vəzifədə az olması. Bilirsiniz, qərar qəbul etmədə imkanları yoxdur. Ən vacibi odur. Çünki bugünləri Azərbaycanı idarə eləyən kişilərdir. Mən, məsələn, seminarda ən çox sevdiyim gənclər idi. Çünki gənclər, mən bilirdim ki, bizim gələcəyimiz, biz heç nəyə çata bilməsək də gənclər çatsınlar. Bugünləri gəncliyin ən böyük uğuru ödü ki, onlar hamısı çalışırlar, oxusunlar. Bax, ən böyük uğurumuz odur. Yəni, bizim böyük hissə gəncimiz Cambridge-də, Amerikada, Avropada təhsil alır. Amma o təhsili yetərincə Azərbaycanda istifadə eləməyə hökumət onlara şərait yaratmalıdır. Həmən o gəncliyə. Mən hesab edirəm ki, gənclik Azərbaycanda çox qabağa gedib, bizlərdən çox qabağa gedibdir. Onların böyükləri Azərbaycana verdiyi o impuls daha çox olar ki, hökumət onlara fikir versin. Gənclərə deyirim ki, özünüzə inanın, özünüzə güvənin, dövlətimizi sevin, dövləti sevin, vətəni sevin. Özünüzə bir dənə məqsəd qoyun, o məqsədə gedin. Yavaş olsa da, tez-tez olsa da o məqsədə çatasınız. Çünki mən 50 yaşından təzdəndən özümə məqsəd qoymuşdum, ona da çatdım. Mən 79 yaşım vardı, gələnə 80 yaşım olacaqdı. Hər gün bir kitab oxuyuram. Hər gün nəsə özüm üçün açıram. Mənim ailəm hamısı İsraildədir. Oğlanlarım ikisi professordur, biri həkim. Böyük oğlum bütün Çenkor Akademiya, bütün naukların, bütün dövlətlərdə vardı. Yoldaşım professor İsraildir. Nəvələrim İsraildir. Amma mən burada oturdum ki, vətəndə oturdum ki, vətəni sevdiyim üçün, mənim üçün çox vacib həmən o vətən idi. Yoldaşım da orada universitetdə dərs deyibdi, o da professordur. İndi təqaüdçidir,
ayrı kalır. Uşaqlar hamısı yanında, nəvələri yanında. Nəvələrimin hamısı institutda oxuyurlar, bəziləri qutarıb, bəziləri işləyir. Amma normal həyat yaşayırlar. Bu 30 ildə onlar gediblər, elə 30 ildə hər ildə 2 dəfə onlar gəlir, ildə 2 dəfə mən gedirəm. Bu nənəsi yazan reseptləri mən verdim onlara, onlar onu kitabça kimi eləyib, bütün nəvələrə paylayıblar. Bilsəz nətərdir, burada, orada baxmayaraq ki, o mühitdə yaşayırlar, ondan çox razıyam ki, uşaqlar belə Azərbaycanın bağlılığı vardır. Mən bircə o xoşuma gəldi ki, mənim ailəm mənə başa düşdü. Onlar dedilər ki, biz gələcəyik, amma sən bizim vətənimiz Azərbaycanda orada anadan olmuşuq, sən otur orada. Yəni, bu doğrudan da hər qadına nəsib olmayan şeydir. Mənim yoldaşım da mənə başa düşdü, mənim oğullarım da mənə başa düşdü. Hər şey 1988-ci ildən başladı, Texniki Universitetdən. Oradan çıxdıq, gəldik Azadlıq Meydanına və Azadlıq Meydanında hər şey dəyişdi. Sonra isə biz həmişə universitetin dərsdən sonra otaqlarına yığışırdıq, tələbələr, müəyyən müəllimlər, başlayırdıq müzakirələr aparmağa. Əbülfəz Elçi bəy də ora gəlirdi. Müzakirələr aparırdıq Milli Azadlıq Hərəkatı ilə bağlı, gənclərin rolu, tələbələrin rolu, nə etmək lazımdır. Təmiz bir başqa adamıydıq, bir başqa dünya idi və həyat mənim üçün dəyişmişdi və eyni zamanda həyatım da dəyişmişdi. Və nəhayət elə bir mərhələyə çıxdıq ki, mən Azərbaycan Xalq Cəbhəsi Hərəkatında Əbülfəz Elçi bəyin rəhbərliyi elədiyi Azərbaycan Xalq Hərəkatında gəldim Xalq Cəbhəsinin rəyasət heyətinin üzvünə çevrildim. Yəni o təsis konfransında qadınlar da iştirak eləyirdi, orada hazırda ölkədə məşhur olan bir neçə xanım iştirak edirdi və eyni zamanda mən də iştirak edirdim. Məni orada deməli konfransın katibi seçdilər və bütün sənədləşmə işin mən aparırdım. O Milli Azadlıq Hərəkatında çox ürəkdən iştirak edən qadınlar artıq Azərbaycan müstəqil olandan sonra evlərinə çəkilməyə başladılar, işlərinə çəkilməyə başladılar və biz baxdıq ki, qadınlar artıq ictimai-siyasi həyatda çox az qaldılar. Və biz bu hərəkata başlayanda, bu qadınlarla işləməyə başlayanda sözünüzü əlimizdə elə bir sənədlər də yox idi, elə bir necə deyim, beynəlxalq sənədlər də az idi. Bir dənə deməli, universal insan haqları bəyannaməsini bilirdim şəxsən mən və onun ətrafında başladım qadınlarla işi qurmağa ki, biz yəni ürəklə qoşulmuşduq bir işə. Və nəticəsi buydu ki, indi qadınlarla işləmək lazım idi. İctimai sahədə qadınlar kişilərlə, ümumiyyətlə sosial sferada bərabər addımlasınlar. Bunun üçün qarşıda çox böyük işlər vardı. Və bu işləri aparmaq üçün eyni zamanda çox çətinliklər var idi. Bir rayonda biz qadınlarla görüşmək üçün çox əziyyətlər çəkirdik. Yer tapmaq çətin idi görüşmək üçün. Qadınlar hər yerə gəlmirdilər. O yer, elə bir yer seçməli idi ki, ora qadınlar gəlsin. Bu har ola bilərdi, bu bağçalar ola bilərdi, məktəblər ola bilərdi. Onun üçün məktəblərlə danışmaq lazım idi, bağçalarla danışmaq lazım idi. Uyğun vaxt seçmək lazım idi ki, qadınlar həmin vaxt ora gəlsinlər. Amma bütün bunların hamısından, öftəsindən gələ-gələ, yavaş-yavaş gəldik, bugünə çıxdıq. Bilirsiniz, bizdə belə idi. Bir tərəfdən biz ümumi ölkədə çalışmalıydıq ki, qadınlar inkişaf eləsin, ayaqlaşsın. Digər tərəfdən də bizim çox böyük bir qaçqın
məcburi köçkün ordumuz vardı və bunlar da burada da çox hissəni qadınlar tuturdu, uşaqlar tuturdu. Evlərini itirmiş, hər şeylərini itirmiş bir böyük bir necə deyirlər qadınlar ordusu vardı. Bu qadınlar ordusuna necə yanaşmaq, nə etmək ki onlar bizə inansınlar, nə etmək ki onlar öz güclərinə inansınlar. Biz demək olar ki bütün məcburi köçkün düşərgəsini gəzirdik və onlarla görüşürdük, onlara qadın hüquqları haqqında, ümumiyyətlə də o insansevərlik haqqında biz məlumat verirdik, nə etmək lazımdır, danışırdıq, necə ayaq üstə olmaq lazımdır. Sonra isə artıq çalışdığımızı görəndən sonra artıq bizim üzümüzə də qapılar açıldı. Biz beynəlxalq təcrübələri öyrənməyə başladıq, müxtəlif ölkələrə getdik, müxtəlif əlaqələr qurduq, daha da özlərimizdə işlədik, daha da təkmilləşdik. Aldığımız bilgiləri eyni zamanda qadınlara ötürməyə başladıq ki, onlar da bilsinlər. Məsələn, mənim ailəm ziyalı ailəsi idi, amma eyni zamanda mühafizəkarlıq da vardı bu ailədə. Məsələn, mənim qardaşım istəmirdi ki, mən gedim rayonlarda qadınlara təlim keçim, istəmirdi ki, mən xalq hərəkatında meydanda olum. Amma buna baxmayaraq mən gedirdim. Əvvəl içimdə bir qorxu hissi, çəkingənlik hissi vardısa, o insanlara qovuşanda çoxlu insanlara, o his məndən gedirdi o çəkinmə hissi. Və sonra mənim bir yazım çıxdı Azadlıq qəzetində, hələ müstəqillik qazanmamışdan əvvəl. Bu belə idi. Qanunun aliliyi gözlənilməlidir. Yazı belə gedirdi. Və sözün üzü mən çox gərginlik keçirdirdim. Bu yazının mənası belə idi ki, kim olursan ol, qanun qarşısında hamı cavab deyirdi. Və əgər sən kimdənsə tələb eləyirsənsə ki, o qanuna riayət elə, sən özün də o qanuna riayət eləməlisən. Bu çox maraqlı bir yazı idi və çox belə müzakirələrə səbəb olmuşdu. Mən özüm də çox gərginlik keçirdirdim. Ən çox gərginliyim o idi ki, evdə bunu oxusalar, xüsusən qardaşım bunu oxusa, nə deyəcək? Və mənim gözlədiyimin əksinə oldu. Qardaşım bunu oxudu, oxumuşdu və mən hiss elədim ki, onda belə qəribə hisslər yaranıb mənə qarşı və hər şey dəyişdi. O qadağalar, o mühafizəkarlıq, hamısı getdi kənara. Və mən özüm bunu hiss eləyəndə mən başa düşdüm ki, deməli, bir qadın, bir qız öz istəyinə nail olmaq üçün birinci növbədə özünü təsdiq etməyi bacarmalıdır. Mən özümü o yazımla təsdiq eləmişdim. Bizim Azərbaycan cəmiyyəti əvvəl-əvvəl qadına, qıza dəstək vermir, kənardan baxır. Amma qadınımız, qızımız hədəfinə çatanda onu alqışlayır. Bunun üçün nə lazımdır? Birinci növbədə özgüvən. Daimi inkişaf, daimi öz üzərində işləmək, informasiya mənbələrinə çıxış, ailənin dəstəyini qazanmaq və ortalığa iradə qoymaq. Mən Mehriban Zeynalova, Təmiz Dünya Qadınlara Yardım İctimai Birliyinin sədriyəm. Eyni zamanda qadın və uşaq sığınacağının rəhbəriyəm. Ümumiyyətlə, gəncliyimdən çox elə aktiv olmuşam, bütün hadisələrə reaksiya vermişəm. Amma mənim Bakıya köçüşüm də ictimai fəaliyyətdən olub, düzdür, biraz siyasi xarakter olub, amma əsas fəallıq məsələsi ilə bağlı olub. Bu sahə ilə bağlı xüsusi belə tanışdığım yox idi. Hadisələrə reaksiyam var idi, ədalətsizliyə reaksiyam var idi, amma ümumən gender, qadın problemləri, zorakılıq bu məsələlərlə bağlı xüsusi belə yanaşmam yox idi. Salam uşaqlar. Salam. Necəsiz? Yaxşı. Dərslər yaxşıdır? Bəli. Dünən yaxşı dincəldiniz? Bəli. Hədiyələr nə oldu? Bəyəndiniz? İlkin fəaliyyətim ictimai vəkilliklə bağlı oldu orada. Könüllü olaraq ictimai vəkilliyi edirdim, məhkəmələrə gedirdim.
məhkəmədə müdafiəni təşkil edirdim və özüm bu məsələdən uğur qazandıqca, hansısa qadının uğurunu ondan bir yerdə qazandıqca bu məni fərəhləndirirdi. Mən baxırdım qadınlar məişət zorakılığın qurbanına çevirir, mən baxırdım insanların, dərk etmirdim o qədər, hələ mahiyyətini bilmirdim, beynəlxalq sənədləri o qədər tanımırdım və yaxud bunun hüquqi açarlarını o qədər öyrənməmişdim. Amma içimdə var idi ki, bunlara kömək lazımdır, bunlara dəstək lazımdır. O hədəf qrupudur ki, ona hər adam dəstək vermiş. Elə təşkilat üzvləri var idi ki, onlar mənə qarşı çıxmışdı. Sən bizim mentalitetin əleyhinə gedirsən, sən insan alveri qurbanlarını müdafiə edirsən, sən hansısa seks işçisini müdafiə edirsən. Olurdu hətta hökumətdən məsələn məni sevmirdilər ki, mən ya bu məsələləri qaldırıram. Televiziya verilişlərində çoxlu danışırdım bu barədə, yorulmurdum, danışırdım. Və mən bilirdim ki, onların müdafiə haqqı var. Mən ilkin dövrdə o beynəlxalq sənədləri bilmədən belə hiss edirdim ki, bu insandır, insan olaraq hər kəsin müdafiə hüququ var. Amma sonradan beynəlxalq təcrübəni öyrəndim, sonradan başqa ölkələrin təcrübəsini öyrəndim, çoxlu sənədlərlə tanış oldum, beynəlxalq sənədlərlə tanış oldum və mən anladım ki, mən haqq yolundayım. Nə qədər biz xüsusi belə xarakterə, mental düşüncəyə malik olsaq da, amma rahat olan bir məqam Azərbaycan xalqının həmişə qadına hörmətisinin olması olub, qadının xüsusi yerinin olması olub. Amma o xüsusi yer evdə idi. O xüsusi yer hansısa vəzifə başında deyildi. Mən dayanmadım bu mübarizəni apardım. Mən 20 ildir eyni fikri müxtəlif çalarlarla cəmiyyətə təqdim elədim. Mən 2003-cü ildə insan alveri ilə bağlı 99-cu ildən 2003-cü, 2004-cü ilə qədər bu barədə danışırdım və mənə deyirdilər ki, belə problem yoxdur. Amma 2004-cü ildə bu problemlə bağlı qərar qəbul olun. Və mən orada öz rolumu gördüm. Çünki mən tədqiqatlar qoymuşdum ortaya, mən marifləndirmə işi aparırdım, mən keyslər qoyurdum ortaya, insan taliləri ortaya qoyurdum və 2004-cü il oldu. Mən demirəm bu təkcə mənim. Təbii ki, beynəlxalq sənədlər var idi, ölkənin beynəlxalq konvensiyalara qoşulması mühüm şərt idi, legitimləşməsi mühüm şərt idi, amma mənim də orada tövbəm olmuşdu. Bir müsabiqə elədi insan alverinə bağlı gənclər böyük bir müsabiqədə iştirak eləmişlər. İlk dəfə idi, 2009-cu il idi deyəsən, belə maraqlı şəkillər çəkmişlər, uşaqlar çəkmişlər, heykəl də eləmişlər, buna bax heykəllər də var idi. Sonra oca bu müsabiqəni təşkil elədik və çox maraqlı şəkillər oldu. Ümumiyyətlə, bu mövzularda ilk nələr varsa, hamısını ölkədə eləmişəm. Və bir qadın olaraq, həmin dövrdə, əlaxüsdə stereotiplərin ən kəskin bir dövründə o ifadələri ki, mən o fikirləri səsləndirirdimsə, mən o mübarizənin başında gedirdimsə və düşünürəm ki, vətəndaş cəmiyyəti olaraq, mən düşünürəm ki, mənim tövbəm olmuşdu. O cümlədə məişət zorakılığı ilə də bağlı, kifayət qədər televiziya verilişlərində bu barədə danışmışam, kifayət qədər bu məsələləri müzakirə etmişəm. Bu günləri Azərbaycan cəmiyyətində gənclərin edə biləcəklərini şəxsən biz təkrarlaya bilmərik. Bizim çətinliklərimiz də ola bilsin, onlar edə bilməzlər, amma bugün onlar üçün çox böyük imkanlar var. Və mən düşünürəm ki, birazdan gənclər o stereotiplərdən özləri yaxalarını qurtarmaq üçün yeni bir yollar axtaracaqlar, yeni bir yanaşmalar ortaya qoya biləcəklər. Və mədəniyyət yüksəldikcə stereotiplər də yox olacaq, mədəniyyətlər qarışdıqca stereotiplər də yox olacaq. Bu çox vacib əmrdir. Yəni, haradasa mədəniyyətlər rəngarənglik olursa, o halda stereotiplər öz-özünə yoxa çıxır. Bunu gənclər mütləq edəcəklər. İlk sığınacaq yaratmışam, göstərmişəm ki, doğrudan bu ehtiyac var, ona görə ki, bunlar təhlükədən qorunmalıdır. Sığınacaq daxil olan şəxslər adətən məsələn qadın və uşaq olanda insanlarda belə təsəvvür yaranır ki, biz bir nəfərlə işləyirik. Amma şəxs daxil olduqdan sonra bunun ən əvvəl ilkin ehtiyacını, məsələn, ola bilsin ki, bunun yemək ehtiyacı var, bunun kimi ehtiyacı var, filan ilkin ehtiyacları. Daha sonra yerləşdirilir, bunun uşaqları ilə bağlı, özü ilə bağlı fərdi plan hazırlanır. Bu fərdi planda nələr olur? Bu fərdi planda psixoloji yardım, hüquqi yardım, sosial yardım,
uşaqların ehtiyacları, uşaqların təhsili, sağlamlıq məsələləri və ümumi hüquq problemlərinin həlli ilə bağlı addımlar həyata keçirilir. Hazırda bizim sığınacaq ilk sığınacaqdan çox-çox fərqlənir. İlk sığınacaqda cəmi bizim 5 nəfərlik yerimiz var idi və bu mənim evim idi, hansı ki orada insanları qəbul edirdim, amma indi artıq bizim 60 nəfərlik yerimiz var və bu uzun bir tarixdir.